O kəslər ki, nə Allahı istədilər, nə şəriətini istədilər, nə Rasulun istədilər, nə dinin istədilər. Yalnız dünya üçün çalışdılar. Dünyanı istədilər. Dünyanı abahlaşdırıb, ahirəti xarab elədilər, zay elədilər. Allah subhanahu wa ta'ala onlar haqqında buyurur ki, Ulaikə leysə ləhum, Ulaikə ləzinə leysə ləhum fil ahirəti illən nar. O kəslərə ahirətdə cəhənnəm odundan başqa bir şey yoxdur. Çünki gediləcək yerlərin ən pisini seçdilər. Çünki üstünü qoyub alçağı seçdilər. Allah subhanahu wa ta'alanın qarşısında düz çökmədi. Allah subhanahu wa ta'alanın qarşısında belin bükmədi. Allahın ona verdiyi ən şərəfli üzünü və başını Allah üçün alçaldmadı. Vallahi fikirlər və bil, yəqinlə, bu dünyada özün üçün saydığın ən şərəfli yer başı Allah üçün alçaldarsan ki, alçalma günündə, qiyamət günündə, rəzil olma günündə Allah səni ucaltsın. Çünki o gündə insanlar səcdiyə çağırılacaqlar. Bu dünyada Allah subhanahu wa ta'ala səni əmr elədi. Namazlar, ibadətlər, səcdələr, tohid əmr elədi. Şirk qoşmamaq əmr elədi. Və Allah subhanahu wa ta'ala orada da səndən səcdəni istəyəcək. O gün səcdiyə çağırılacaqlar. İnsanlara aləmlərin Rəbbi gəlir səcdə elə deyiləcək. Lakin bacarmayacaqlar. Çünki səcdə edənlərlə olmadılar. Məskən olaraq mescidləri seçmədilər. Yer olaraq mescidlərə gedmədilər. Pis yerlər seçdikləri kimi cəza əməlin növündən olacaq. Cəza əməlin növündən olacaq. Neyi seçmişdilərsə, necə seçmişdilərsə, eləcə də olacaq.